İlk Azərbaycanlıyıq ki, Azərbaycan nömrəli avtomobillə Çinə gəldik. Adi günlərin biridir, dünya səyahətimin 4-cü vloqudur. Biz niyə inirik? Biz Cənub-Şərqi Asiya ölkələrini səfər eləyəcəyik bu Nivanla. Bəli, yolda ayran içirik. Ayranı bizə Orxan həmyerlimiz verir. Görüşürük, salamlaşırıq. O da Türkistanda oxuyur. Deyir, əvvəl tələbə olmuşam. İndi isə burada işləyirəm. Yanacaq yenə doldururuq. Bütün qazaq qardaşlarımı salamlayıram. Buradakı qazaqlar var ha. Elə bir daha şirin, daha gülər üzlü. Deyəsən Özbəkistana yaxındır, ona görədir. Və Türkistan gözəl bir şəhərdə. Adına baxda Türklərin nə bilim məkanı, Türkistan. Və son illərdə Türkiyə dövləti bura çox yatırım eləyir. Yeni mol görürük, yolda dayanlıq durub bir tikə burada yemək yeyək. Ümumilikdə bu hissələr yeni tikilib, çox möhtəşəm inkişaf gedir burada. Qazaxıstan həqiqətən möhtəşəm bir ölkədir, mən bəyəndim. Və buradan getmək fikrindəyik, Türkistanda qalmaq fikrimiz yox idi. 65 evro Ramada görürəm, tuturam buranı. Bir də həmyerlimi görürəm, Aslanı. Deyir, story paylaşmışdın. Gördüm bizim evin yanındasan. Dedim, düşüm səninlə görüşüm. Və oteli tuturuq, qəşəng səliqəli oteldir. Aslana dedim ki, axşam görüşərik və axşam gəlir, dedi səni qonaq aparacam. Dedim, Allah canım, sağ eləsin, dedi, restoran tutmuşam, danışmışam. Qəşəng Qazax yeməklərini orada yeyərik. Aslan diş həkimliyini oxuyur, bitirib artıq və burada həkim kimi fəaliyyət göstərir. Gözəl bir restorana gətirdi bizi. Burada Qazax musiqisi səsləndi və qardaş ölkəyi musiqilərimiz də bənzəyir. Təamlarımız o qədər bənzəməsə də, çünki biz at əti yemirik, onlar yeyirlər. Dəvənin südünü içirik dostlar. Bu dəvəni mən keçən gündə danlayıram. Dəvənin dalıcan danışıram. Bu dəvənin nə dadlı südü var imiş. Qəşəng dəvə südü içirik. Çox gözəl, çox möhtəşəm. Sonra ayran içirik. Sonra çay içirik. Hər şey möhtəşəmdir. Bunlar qara çay içmir də bu tərəfin cəmaatı. Və bütün təamlardan daddırıq, yeyirik. Həqiqətən Qazax mətbəxinin də gözəl təamları var. Amma mənə görə Azərbaycan mətbəxindən dünyada yoxdur. Mən onu deyərdim. Yeri hər insana da öz mətbəxi, öz ölkəsinin təamları, hər övlada da anasının yeməkləri, nətər anlatım sizə, xoşdur, dadlı gəlir. Anamın yeməklərindən də bizim soyuducu da var, yolda yeyəcəyik. Və gəlirik Əhməd Yəsəvi türbəsinin yaxınlığına. Buranın ən məşhur turistik yeridir. Gördüyünüz bu yerlər də yeni tikilib, yeni salınıb, amma tarixi formadadır, meydanlardır, fəvvarələrdir, mağazalardır, hər şey var. Bura gündüz gəlmək lazımdır və dünyanın müxtəlif ölkələrindən olan türklər bura gəlirlər, müsəlmanlar gəlirlər bura. Çox möhtəşəm bir yerdir. Gecə saatlarında da hər yeri suluyurlar. Buranın istisi həqiqətən çoxdur. Günorta burada 45 dərəcə isti var idi. Biz keçən dəfə gələndə Türkistanda qalmamışdıq. Dedim elə fərqli olsun. Çimkənddə qalmışdıq. Çimkəndə də inşallah növbət dəfə gələcəm. Birbaşa reis də açılıb. Çimkənddəki dostum Faizlə salamlayıram. Sağ olsun, bizə kömək oldu. Və Azərbaycanlılar bu səyahətdə mənə çox kömək olurlar. Ümumilikdə bütün səyahətlərimdə bütün Azərbaycanlılar var olsun. Orada geyim də alırıq, yaxşı qiymətə idi və Aslanla sağollaşırıq. Sağ olsun, var olsun qonaqpərvərlik üçün və səhər asılır, oteldə səhər yeməyimizi yeyirik, yükümüzü götürürük və yolumuza davam edirik. Bugün 820 kilometr yol sürməliyik. Bəli və hara getməliyik? Almata şəhərinə getməliyik. Getdikcə, yol davam etdikcə təbiət gözəlləşir. Bu Qazax qardaşlar çox mehribandır. Mənə deyir ki, sənə içki verim, deyirəm, narahat olma, içkimiz var. Tamerlanı keçirik, yenə yanacaq vururuq. Və yanacaq mən dostlar həqiqətən çox istifadə edirəm. Mən daha doğrusu yox, Niva necə içir yanacaq? Ürəyi nə qədər içir. Bir görsən 15-dir, 16, 17-yə qədər çıxardır. Bərk sürməkdən asılıdır. Yaxşı kondisioneri var. Olmasaydı boğulardı. Kondisioner də indi ortada, yəni vaudur da. Nivanın bu yolu gələndə mən bilməliydim. Mən bunun köhnəsi ilə bu yolları getmişəm. Bu gözəldir. Yenidir axı. Xarab olmur, yazısı üçün maraqsız. Nağarım özüm xarab eləyim. Vurum başına xarab olsun bunun başı. Yenə yanacaq vururuq. Taraz şəhərini tərəfdən keçirik və yolda çörək alırıq. Yenə adəti üzrə dondurma yeyirik və yolumuza davam edirik. Yolda o qədər qarışdırıq yeməkləri. Bəzi qarnımız ağrır, soğuk da olur. Və əkin sahələri. Bilirsiniz də buğda ehtiyatına görə Qazaxıstan dünyada liderlərindəndir. Ərazi böyük, əkirlər, biçirlər, amma meyvə tərəvəz zat əkmirlər. Çox belə işləyən döllər. Biraz işləyən döllər. Yolda dayanırıq, bizə enerji lazım olur. Pabeda şokoladının bir növü var. Ondan yeri tün şokoladdan və bu şokolad bir sünə xoşuma gəlir. İçərisində şəkər yoxdur.
və bu çox gözəl bir şeydir ki, yəni şokolad yeyirsən, içərisində şəkər yoxdur. Stevia deyilən bir qatqı var, yəni şəkər əvəz edici o var. Yəni o da təbii tərkiblidir. Yola davam edirik və yolda yavaş-yavaş müxtəlif hava şəraitlərini görürük. Ulduz tavanı da əladır, 106 qaraj sağ olsun. Maqnit tavanım da belə. Ayaq-yalın sürürəm, hava qaralır, yenə yanacaq vururam. Hesablamamışam hələ, amma yanacaq çox pul gedib. Buradan 95-də, 92, 74-də, 95-də biraz bahadır. Qiymət ucuzdur, amma Çində bahadır. Yolda dayandıq, işıqlarımı qoşuram qaranlıqda, azmışıq axı nəsə yeməliyik və manqal üstünün belə bir kalbasası var, min bərəkət halal nemətin. Yaxşı bunu özümdən götürmüşəm amma bu kalbasa olmasa bu yol necə çəkilər? Turalla bir tikə yeməyimizi yeyirik və yolumuza davam edirik. Görürsünüz, burada əsas yeməkdir, gəzməkdir, səyahət etməkdir və buralarda hələ ağzımıza dadına uyğun yemək tapırıq. Çində, Laosda, Kambodiyada nə edəcəyik? Biz yavaş-yavaş gəldik, hara çatdıq? Almataya çatdıq. Hamının diqqəti bizim maşına yüksəkdir. Otelimizin yanındakı insanlar da şəkil çəkdirir maşınımızla və otelimiz çox əladır. Buranın da qiymətini sizə deyim. 78 euro eləyir və çox təmiz, səliqəli bir oteldir. 2 gün Almatadayıq, gecə qaldıq, növbəti gündə qalacağıq. Növbəti günün səhəri isə biz hara gedəcəyik? Xarkosa gedəcəyik. Buradan 320 kilometr uzaqlığa Çin tərəfə artıq. İşimiz Çinlə bağlıdır da. Bundan sonra Çində də 6000 kilometr yolumuz var. Çinə girməyə görə çox həyəcanlıyam, çox sevincliyəm. Və gəlirik Qalf Azərbaycanın, daha doğrusu Qalf Qazaxıstanın burada yağ dəyişmə məntəqəsi var. Oranın distributorudur və deyir ki, yağı dəyişək. Sağ olsun Qalf Azərbaycan bizə bu şəraiti yaratdı. Yağı təqribi 5000 km sürmüşdü. Əslində biraz da sürə biləcəkdi, çünki motor saatı söhbəti var. 10-40 ilə dəyişirik. Uşaqlar çox pozitivdirlər, çox şirindilər. Hava filtrini də dəyişirik. Şüşəsilənə əlavə edirik suyu və yolumuza davam edirik. Qalf hər yerdə mənəndir. Motoda, maşında, bütün maşınlarımın yağı Qalfdandır. Və gəlir Əli Motorsa. Əli Motors həm yerlimiz Əsəd qardaşındır. Millət vəkilimiz Nafiq qardaş dedi ki, ora gedirsənsə Almatıya mütləq Əsədlə görüşməlisən. Bizi görüşdürdü. Var olsun, təşəkkürlər. Maşını müayinə edir Fərid qardaş. Çox yaxşı bir ustadır. Baxır, görür, hər şey yerindədir. Təzə maşındır da. Nə sürmüsən ki bunu? 6500 deyəsən sürmüsən və heç bir şey yoxdur. Hər şey yerindədir. Əsər qardaş da deyir ki, minə iliyə, gedək Şimbulağa. Buranın gözəl bir yeri var. Bura gəlmisənsə mütləq ora getməlisən və bütün Azərbaycanlıları salamlayıram. Almatada yaşayanlar çoxsu yazmışdı, dəvət edirdilər. Valla vaxt olmur, biz dincəlirik, hansı ölkəyə gəliriksə, yalnız bir və yaxud 2 nəfərlə görüşə bilirik. Almata çox qəşəng şəhərdir, son illərdə çox inkişaf edib və biz yolumuza davam edirik. Bu qardaşın adı da Nizatdır, Əsəd qardaşın dostudur. Dedi ki, mən də səni izləyirəm. O YouTube'dan izləyir. YouTube'da kanalımız İş Mediadır və bütün videolarımız sosial şəbəkələrdə eyni vaxtda yayımlanır. Deyirsiniz, vaxtı azdır, çox uzun eləyə bilmirik. Minirik kanata. Bu gözəl Şimbulağın mənzərəsi, nə gözəl yerdir, nə gözəl meşələrdir. Elə bir Tufandağdır, Qəbələdir. Valla bizim Qəbələmiz də gözəldir, superdir. Azərbaycanımız ümumilikdə gözəldir. Görürsünüz, burada hər yer çöllük, səhralıqdır, amma Almatı hissəsi çox meşəlidir, çox gözəldir, bəyəndik. Belə bir restorana gəldik. Burada Qəbəliyə oxşayır. Elə bir Laza qartalı var, otururuq həmişə. Onun mənzərəsini oxşadı. Və burada qəşəng bir restorana gəlirik. Steykdən, nə bilim, ondan bundan yeyirik. Sağ olsunlar, var olsunlar qonaqpərvərliyə görə. Və baxırıq ora, baxırıq bura. İndi siz Almatıya gələ bilmirsinizsə, Qəbəliyə gəlin Fərdin evinə. Rezervasiya edin. Bu gözəlliyi Azərbaycanda da görə bilərsiniz. Bir də öz evimi də reklam elədim. 3-cü evin tikintisi də davam eləyir və Nizat qardaşla sağollaşırıq, Əsəd qardaşla sağollaşırıq. Var olsunlar. Və biz nə edirik dostlar? Qaldığımız otelə doğru gedirik. Maşınımızı da yuyub təmizləyiblər. Əladır da, əla. Niyə var? O gözəlliyin öz yeri var da, nə bilim, tərifləyirəm indi, heç nə olmasın. Və gecə vaxtı bir dənə məhəllədə, otelimizin yanında belə bir restoran görürük və kebab sifariş veririk. Bizim məhəllələrdə belə olur restoran, onun yaxşı formasıdır. Kebablar çox dadlıdır. Burada da insanlar çəkilişə qarşı, nə bilim, yaxşı isti münasibət göstərir. Sonda hesabı istəyir, bizim müdür veribsin hesabı. Sən demə restorana Azərbaycanlı işlədirmiş. Qardaşın adını öyrənmədim, var olsun, bizdən hesab olmadı. Heç bir rasxod eləməmişik Almatada. Azərbaycanlılar var olsun. Gəl saat 3-də çıxırıq yola.
və biz yenə yanacaq vururuq. Bütün sponsorlar da var olsun. Biz gedirik Xargosa, tezdən gedirik ki 8-də orada olmalıyıq. Burada da saat 3-də 4-ün yarısı hava açılır. Saloğlu sponsorumuz var olsun, Partsona var olsun, ardından Göyçay Süd Zavodu var olsun. Və hazırda onun məhsulları ilə səhər yeməyi yeyirik. Göyçay Süd Zavodunun yağı, çanaq pendiri, bəhbə Soltan qardaş sağ olsun dəstəyə görə. Ümumilikdə burada gördüyünüz sponsorların hamısı ilə dostluq münasibətim var və onlar mənim bu yola çıxmağımın bir nömrəli maddi tərəfdaşlarıdır və siz izləyicilər var olun ki, siz mənə bu həvəsi verirsiniz və mən bu işləri görürəm. Gəlib çatdıq, gördük ki, növbə var, amma mini maşını demək olar yoxdur. Yanacaq bitib, yadımdan çıxıb yanacaq vurmamışam və dedim, neyniyək? Yanacaq indi biz ehtiyatımızdan istifadə eləyərik. Bütün motosularla salamlaşırıq. Belə şey yoxdur da, yanacaq doldurma tapmadıq. Düz sərhədin ortasında yanacaq tökürük. Biri Nepala gedir, digərləri isə bizimlədir, Taylanda gedirlər. Elə biri Dubaylıdır, biri Avstraliyalıdır, biri İngilisdir, biri də Neftçalıdır. Bikerlərin hər biri bir ölkədəndir və dünya səyahətinə çıxıblar. Bunlar deyir ki, biz səyahəti birbaşa 25.000 kilometr sürmürük səhər kimi. Biz arada 5.000 sürürük, qayıdırıq ölkəmizə, istirahət edirik və davam edirik. Biz də gördüyünüz kimi dayanmadan sürürük, sizə vloqlar şəklində təqdim edirik. Bəzən əsəbləşirsiniz, gündə vloqlar niyə olmur? İnanın, bizim vloq formatımız səsləndirmədir, montajdır. Biz bunu yol gedə-gedə edirik. Tural çəkir, yol gedə-gedə montaj eləyir. Mən maşını sürürəm, sonra səsləndirirəm. Buradakı prosesdən danışım. Gəldik Qazax tərəfinə, yoxlamadan keçəcəyik. Burada yoxlama, yəni bildiyiniz sərhəd yoxlanışları var. Hamısını unudun. Bura başqa bir yerdir. Bura girmək, içinə girmək, qapalı ölkədir deyə çox çətindir, çox müşküldür. Bəli dostlar, elədir. Və biz keçirik bu hissəyə, deklarasiyanı yazacağıq. Deklarasiyanı doldururuq dostlar. İnan Allaha ki, bayaqdan öldük. Heç nə başa salamırıq bunlara. Çox sərtdilər. Deklarasiyanı doldururuq və keçirik sərhədi. Burada da çoxlu yoxlama olacaq. Gəlir maşını yoxlayır. Hələ ilk yoxlamadır. Bundan sonra hələ 5-6 yoxlama var. Təsəvvür edirsiniz, hər şey rentgendən keçir. Soyuducunu belə deyir, gətirib piyada içəri. Rentgendən keçirməliyəm, soyuducunu da. Birinci yükləri apardım dostlar. İndi gedirəm soyuducunu aparmağa. Yəni bu maşında nə varsa kiçik nöqtəyə qədər hamısını əlimdə daşımalıyam və bir-bir X-raydən keçirməliyəm, 2 X-raydən. Tural da qoymurlar, Tural tək gedir. Yəni sərnişin kimi. Yanıram, bir də ice coffee gedər biz onunla. Təsəvvür edirsiniz, bir də Allaha dua edirəm ki, yuxarıdakıları deməsin boşalt. Sonuncu bunlar qalıb. 220 aparat, bir də Naxçıvanla başı. O saxlayıram. Bunların hamısını aparıram yenə. Qələt eləmişəm. Bunları da gətirdim, bu qədərdir. Görək nə olacaq. Dostlar, bunları da keçirdi X-raydən. Sağ olsunlar, kömək elədi işçilər mənə. İçərisində yaxşı olanlar var, hamısı var olsun. Burada yoxlanış gedir, çəkib göstərə bilmirəm. İnanırsınız, Skorsun başlığının altına qədər yoxlayırlar. Yəni, belə yoxlanış görməmişəm. Suyun içkiləri yoxlayırlar, bu nə suyudur. Suyun üstünü oxuyurlar, nə bilim, nədir. Sponsorların logolarına qədər araşdırırlar. İndi pasport kontrolunun növbəsindəyik. 4-cü yoxlanış deyə 5-ci. Bundan sonra da maşını X-ray'e salacağıq, rentgenə. 8 saat yoxlama, bildiyiniz bütün gömrük yoxlanışlarından çox pis, çox ciddi. Belə şey görməmişdik. Yenə yoxlanıldıq və son olaraq burada 1-2 saat gözlədik və artıq biz Çin torpaqlarına yavaş-yavaş qədəm qoyuruq və Çinə daxil olalım. Çox sevincliyəm, amma sevincimi sözlə ifadə eləyə bilmirəm. Bunu çox gözləyirdim. Sonra Turalla bir yerdə yüklərin maşını yüklədik. İlk Azərbaycanlıyıq ki, Azərbaycan nömrəli avtomobillə Çinə gəldik. Bəli, bəli, biz artıq Çindəyik. Allaha and olsun, elə bir 100.000 pul qazanmışam. Mən Çinə girə bildim ha. Məndən xoşbəxti yoxdur. Super bir hisdir.
Xarkos. Növbəti vloqlar çox maraqlı olacaq. İzləmədə qalın. Bizi 6000 kilometr Çində yol gözləyir.